Azərbaycanın müstəqillik yoluna çıxması ictimai həyatımızın hər bir sahəsi kimi idmanın tərəqqisinə də geniş yol açdı. Artıq 1990-cı illərin sonundan ölkədə yeni idman sağlamlıq qurğularının, olimpiya komplekslərinin geniş şəbəkəsinin əsası qoyuldu. Şəhər və rayonlarımızda bir-birinin ardınca ən müasir idman mərkəzləri yaradıldı. İndi onların sayı 40-ı keçib. Ölkə başçısı, Milli Olimpiya Komitəsinin prezidenti İlham Əliyev bu sahədə görülən işləri millətin, xüsusilə də gənclərimizin gələcəyi, fiziki hazırlığı, mənəviyyatı üçün mühüm vasitə kimi dəyərləndirərək, müstəqilliyimizin möhkəmləndirilməsində vacib tədbirlər olduğunu söyləyib. Bildirib ki, idmana qoyulan vəsait, xalqın sağlam gələcəyinə qoyulan sərmayə deməkdir. Ölkədə hökm sürən sabitlik, əminamanlıq, eləcə də inkişaf üçün yaradılan mümbit şərait, iş adamlarını da bu sahəyə vəsait qoymağa, idmanın tərəqqisi üçün öz köməyini göstərməyə həvəsləndirir. Respublikada fəaliyyətə başlayan müxtəlif klubları idmana məhz belə bir yanaşma tərzinin, yeni münasibətin nəticəsi adlandırmaq olar. İndi Azərbaycanın idman kəhkəşanında yeni bir ulduz parlamaqdadır. Xırdalan şəhərində Ağaf Park yaşayış kompleksindəki zirvə klubu. Əsasən ağır atletika bölmələrini əhatə edən, idmanın bu növünün inkişafı məqsədi ilə yaradılan klubda sonradan bədii gimnastika, mini futbol, cüdo və başqa qruplar da açılıb. Zirvə klubunun qısa tarixçəsi Ulu Öndər Heydər Əliyevin idmançılarla hələ 1996-cı ildəki görüşündən başlanır. Deməli, ilk dəfə olaraq 97-ci ildə artıq bizim üçün bu şəraitlər qurulmağa başladı. O zaman Nefti Sağlamlıq Mərkəzi, məhz biz orada qalırdıq, bizim arzularımızla ora inşa edilirdi və 97-ci ildə ilk dəfə olaraq Azərbaycanda demək olar ki, o dövrdə bizim üçün ilk təlim məşq bazasının açılışı oldu. Ümumilli lider Heydər Əliyev burada iştirak etdi ilk açılışda. O zaman biz Nefti Cəmiyyətinin idmançılarıydı. Neftinin 60 illik yubileyinə həsr olunmuşdu bu açılış mərasimi. Orada bizlə görüşəndə bizə böyük xeyirdua verdi. Yəni, həmin vaxt bütün idman üçün bütün iş görən insanlara, yəni o xüsusilə diqqət yetiriləcəyini bildirdi. Bundan sonra, deməli, o açılışdan sonra bizim üçün şəraitlər düzəlməyə başladı. Həqiqətən artıq 97-ci ildə Milli Olimpiya Komitəsinin prezidenti cənab İlham Əliyev seçiləndən sonra Olimpiya idman növlərində tam dəyişikliklər baş verdi. Federasiyamızda dəyişikliklər oldu və Azərbaycan bu dövrdən sonra artıq demək olar ki, idmanın ən inkişaf etmiş ölkələrində olan şərait bizim idmançılar üçün qurulmağa başladı. Biz də bu görüşdən sonra daha da ruhlandıq və fikirləşdik ki, biz artıq ağır atletika zalları inşa edə bilərik. Dövlətimizin bu sahədə artıq qayğısı böyükdür və nəticələrimizi daha da yüksəltməyə başladıq ki, bir qələbələr əldə edək və bundan sonra bu istəyimizə nail ola bilək. 2000-ci ildə demək olar ki, həmin vaxt mən bir idmançı kimi artıq Avropa çempionatında 5-ci, olimpiya oyunlarında 10-cu, 11-ci belə yerlərlə artıq gördüm ki, bunu etmək biraz çətindir. Özümə yetirmələr götürdüm. O zaman Turan Mirzəyev, Nizami Paşayevlə birgə biz bu fəaliyyətə başladıq və 2000-ci ildə bizim arzuladığımız ağır atletika ilk zalımızı inşa edə bildik. O zaman Milli Olimpiya Komitəsi bizə köməkli etmişdi Xırdalanda torpağın alınmasında və Nizami Paşayev ilk dəfə Avropa çempionu olandan sonra cənab prezidentimizin bizə verdiyi mükafat hesabına biz Xırdalanda ilk ağır atletika zalını inşa etdik. Hətta çoxlarını da dəvət etdik. Ümumilli liderimiz də o zaman bu zal haqqında bilirdi. Məşdaq Olimpiya Kompleksinin açılışında o hamıya elan etdi ki, bundan sonra kiçikliyi və böyüklüyündən asılı olmayaraq hamı idman kompleksini inşa etsin. Bütün rayonlarda biz öz zallarımızı, ağır atletika zallarını inşa edə bildik və ən gözəli də nə alınırdı ki, bütün bu zallardan çox güclü nəticələr əldə olunmaya başlayırdı və 2010-cu ildən artıq bizim bu zallardan yeniyetmələr arasında olimpiya çempionu,
Avropa çempionatında bizim komanda artıq 2-ci, 3-cü yerə 4-5-7 medalla qayıdırdı bizim idmançılar. Bu kütləvi hala çevrildi. 2006-cı ildə AF İnşaat MMC şirkətini təsis etdim ki, sırf bu şirkətin nizamnaməsində də ilk yazılı oldu ki, Azərbaycanda ağır atletikanın inşaat etdirilməsi məqsədi ilə yaradılan bir şirkətdir. Ümumiyyətlə, bu layihənin məqsədi əsasında bir kiçik uşağın, yəni ilk sıfırdan idmana başlayırsa, onun olimpiya zirvəsinə və ümumiyyətlə bütün nailiyyətləri əldə etməsində lazım olan bütün şəraitin yaradılması nəzərdə tutan bir layihədir. Yəni, bu layihənin içərisində bir idmançının sıfırdan başlayaraq olimpiya çempionu olması üçün nə lazımdırsa, bu layihənin içərisində bu şəraitlər nəzərə alınmışdır. Nailiyyətləri qazanmaq heç də asan olmayıb. İlk növbədə klubun rəhbərliyi maddi-texniki bazanı yaratmağın qayğısını qalıb. Bu məqsədlə əvvəlcə Xırdalanda, daha sonra Lənkəran, Masazır, Samux və İsmayıllıda xüsusi ağır atletika mərkəzləri tikilib. Perspektivli, ümid verən yeniyetmələr müvafiq bölmələrə cəlb olunur. Onlar lazımı avadanlıqla təmin edilir. Müəyyən müddətdən sonra gənc idmançıların hazırlıq səviyyəsini yoxlamaq və təlim məşq prosesinin yeni istiqamətlərini ayırt etmək üçün lazımi şərait yaradılır. Şəhər və rayonlarımızda ağır atletika məşqlərinə həvəs göstərənlər həmişə çox olub. Lakin idmanı bu növündə kütləvilik zirvə klubu yarandıqdan sonra özünü büruzə verməyə başlayıb. Kütləvilik olan yerdə isə yüksək dərəcəli idmançıları hazırlamaq, onların arasında ən mahir atletləri seçmək imkanları da çoxalır. Ağır atletikanın incəliklərini çox yaxşı bilən məşqçi və mütəxəssislər də etiraf edirlər ki, zirvə klubundakı şərait işi ən müasir tələblər səviyyəsində qurmağa imkan verir. Son 5-6 il ərzində təşkilatın yetirmələrinin göstərdiyi nəticələr bu fikri təsdiqləyir. Belə ki, zirvənin nümayəndələri təkcə respublikamızda deyil, həmələ xarici ölkələrdə, mötəbər yarışlarda, dünya və Avropa şempionatlarında uğurla çıxış edir, vətənə yüksək nailiyyətlərlə qayıdırlar. Klubun üzvləri təkcə son il ərzində beynəlxalq turnirlərdə 32 mükafat qazanıb. Bunlardan 13-ü qızıl, 7-si gümüş, 12-si isə bürünc medaldır. Elxan Əliqulzadə, Məhəmməd Məmmədli, Kənan Əliquliyev, Emil Əliyev və başqaları artıq qitə birinciliklərində ən güclülər sırasına çıxıblar. Onların Avropa çempionatında qazandığı medallar atletlərin gələcəyindən, eyni zamanda zirvə klubunda təlim məşq prosesinin düzgün qurulmasından xəbər verir. Biz düzdür, bu layihə üçün bizim bölgələrimizdə yer axtarırdı ki, bu layihəni bölgələrdə eləyə, təbiəti biraz gözəl olan bölgələrdə eləyə. Amma Xırdalanda, biz bütün işlərimizi Xırdalanda başladığımıza görə, Xırdalanda bu gördüyümüz, olduğumuz yerdə, yəni biz bu şəraiti ilk dəfə burada qurmağa başladık ki, ilk idmançıya nə lazımdırsa, Uşaq İdman Akademiyası burada ilk təsis olundu ki, yəni idmançı, 3 yaşlı idmançı artıq bir gün üzgüçülüklə, bir gün şahmatla, cido ilə, akrobatika ilə, digər idman növləri ilə artıq 3 yaşından məşğul olmaya başlayır. 6 yaşından artıq bizim zirvə liseyimiz fəaliyyət göstərəcək. Burada idmançı idman təmayili bir sinifdə oxuyacaq. Artıq bu dünyanın ən tanınmış məşqçiləri bura cəlb olunub. Onlar bir növlə bütün bu şəraitlə təmin olunacaqlar. Yəni, bu layihəyə ən gözəlliyi, biz bunu heç bir yerdən götürmədik. Yəni, fikirləşmədik ki, bu haradasa var, bunu eləyək. Bu, bizim idmançı kimi həyatda çəkdiyimiz çətinliklərdən yaranan, necə ki, deyirlər ki, məsələn üçün, hər çətinlikdən sonra asanlıq əldə olunur. Bizim bu layihə bütün bu çətinliklərdən yaranan bir layihədir. Bizim bütün sakinlər burada istəsələr də, istəməsələr də pulsuz tibbi müayinədən keçəcəklər. Check-up müayinə deyilən bir şey. Bizim idmançılar var idi ki, dünya səviyyəli idmançılar idi. Biz baxırdı ki, bunlara biraz siqaret çəkənləri var idi, içki içənləri var idi. Biz bunu burada tamamilə yığışdırdıq. Yəni, bütün bizim sakinlər bura, yəni istəyir sakinlər olsun, istəyir qıraqdan içəriyə, məsəl üçün, içki,
içkili olan insanlar buraxılmır, siqaret çəkən insanlar buraxılmır. Yəni, bu da layihəyə xüsusi gözəllik verir. Artıq insanlar evladlarının sağlam böyülməsi üçün, yəni tərbiyəli böyülməsi üçün bir mühit burada yaranıb. Xüsusilə biz uşaqlar üçün burada böyük bir əyləncə mərkəzləri başladı. Yəni artıq 4-5 belə əyləncə mərkəzi var ki, hər bir şəraiti olan, yəni idmanla yanaşı uşaq artıq, yəni asudə vaxtların səmərəli istifadə edə bilsin. Bundan başqa burada biz qadınlar üçün xüsusi bir layihə burada hazırladıq ki, yəni bilirsiniz ki, Azərbaycanda sırf qadınlara idman kompleksləri demək olar ki, yoxdur. Biz 3000 metr kvadrat metr sahədə sırf qadınlara aid, yəni olimpiya hovuzu, burada digər fitness zalı və başqa idman zalları inşa edirik, tamamlanma üzrədir burada da işlər. Yəni, bütün yaşda olan insanlar üçün burada artıq şərait var, hətta 70 yaşda, 60 yaşda. Bilirsiniz ki, bizim yarışlarda veteranlar arasında da bizim zirvə idman klubunun yarışları keçirilir. Orada 75 yaşlı, 84 yaşlı idmançılar çıxış edirlər. Mən sizə xüsusilə qeyd edim ki, bu layihəyə xüsusi bir gözəllik verəcək. Yəni, bizim sakinlər artıq bizim digər dövlətlərdə inşa edilmiş bu AFPAK yaşayış komplekslərində rahat gedib orada da istirahat edə biləcəklər, bu pulsuz olacaq. Yəni orada onların qalması hər bir sakinimizə, bilirsiniz ki, bizim hər bir sakinimiz istəsə də istəməsə də bizim Zirvə İdman Klubunun üzvü olacaq. Bu üzvlük də elə bir şeydir ki, Zirvə İdman Klubunun əgər İstanbulda bir zalı varsa, digər dövlətlərdə, hansısa böyük şəhərlərdə bir zalları, kompleksləri varsa, bizim bütün komplekslərdə də ən azı 500 nəfərlik, yəni qalmaq üçün, yəni bilirsiniz ki, yarışlarda 500-ə yaxın idmançı iştirak edir elə yarışlarda. Onların bütün qalması üçün, yeməsi üçün bütün şərait yaradılır. Bizim sakinlər də bu şəraitdən istifadə eləyə biləcəklər. Yəni, rahat ildə bir dəfə, 7 gün, 14 gün ailəsini gödüb rahat məsələn üçün bizim Çinolda, bilirsiniz ki, bizim sahə 100 hektar meşədə yerləşir. Yəni, bu daha gözəl təbiəti olan bir yerdir. İlk dəfə olaraq öz, istəyir uşaq əyləncə mərkəzi, istəyir restoranlar, mağazalar, öz brendimiz olaraq, Azərbaycan brendi olaraq, məsəl üçün, hər yerdə Moldavada bu da Limulən Uşaq Əyləncə Mərkəzi, məsəl üçün, bizim Azərbaycan brendidir. Bu, hər yerdə bu adla gedəcək, bu adla fəaliyyət göstərəcək. AFPARK Yaşayış Kompleksi və Zirvə İdman Klubu. Bu anlayışlar bir-biri ilə sıx bağlıdır. Onları ümumiyyətlə ayrı-ayrılıqda təsəvvür etmək düzgün olmazdı. Belə ki, kompleksin yaradılması, onun fəaliyyət göstərməsi bilavasitə ağır atletikanın inkişafı üçün nəzərdə tutulub. Bu məqsədlə yaşayış binalarının arasında müxtəlif idman kompleksləri, məşq salonları inşa olunub. Onlar lazımi avadanlıqla, idman alətləri ilə təchiz edilib. Əlamətdar cəhətlərdən biri budur ki, ağır atletika bölmələrində məşq salonunda hər bir idmançı üçün ayrıca yuxuşə, hətta sanitariya qovşağı yaradılır. Müqayisə üçün deyək ki, xarici ölkələrdəki müvafiq komplekslərdə idmançılar ümumi sanitariya qovşağından istifadə edirlər. Zirvə klubunda tətbiq edilən yeniliklər təkcə bu deyil. Hər bir yarışda fərqlənən idmançıya xal hesabı göstərilən xüsusi sertifikat təqdim olunur. Onlar müəyyən bir dövrdən sonra topladığı xalların ümumi sayına görə AFPARK yaşayış kompleksində 2, 3, hətta 4 otaqlı mənzilin sahibi ola bilərlər. Bu, idmançıların özlərindən, onların hər hansı yarışda tutduğu yerdən asılıdır. Belə bir həvəsləndirmə üslubu ağır atletika bölmələrinə axını daha da gücləndirir. Diqqəti cəlb edən mühüm məqamlardan biri budur ki, ilk vaxtlar mənzil qazanmaq arzusu ilə kluba gələnlər sonradan ağır atletikanın seyrinə düşür və yüksək nailiyyətləri ilə fərqlənirlər. Nümunə kimi Rüstəm İmanzadəni göstərmək olar. 15 yaşı təzəcə tamam olan yeniyetmə, artıq həm Azərbaycan çempionatında, həm də Avropa birinciliyində qızıl medallar qazanır. Zirvə klubunun çempionatında isə yeniyetmələr arasında qitə rekordunu təzələyən Rüstəm İmanzadə, mütəxəssislərin rəyinə görə Nankin Olimpiadasında da çempion ola bilərdi. Hələ heç 20 yaşı tamam olmayan Firudin Quliyev də zirvənin fəxri sayılır.
O artıq dünya və Avropa birinciliklərində, beynəlxalq Qran-Pri yarışlarında dəfələrlə mükafatlar qazanır. Polşanın Vroslav şəhərində dünya çempionatında Firodin təkanla yarışda gənclər arasında dünya və Avropa rekordunu təzəlləyərək təsdiqlədi ki, hazırda öz şəkisində ən güclülərdən biridir. Tatarstanın paytaxtı Kazan şəhərində Universiada yarışlarında qızıl medal qazanan atletimiz ona bəslənilən ümidləri bir daha doğrultdu. Bütün idman növlərində bizim əsas rəqiblərimiz bilirsiniz ki, yarışlarda bizlə bu dəqiqə müharibə şəraitində olan dövlət Ermənistanla mübarizə aparır. Biz bütün idman növlərində demək olar ki, onları inkişafımızla idman növlərində tam olaraq onları üstələmişik. Ancaq ağır atletika elə bir idman növü idi ki, onların milli idman növü idi. Yəni, özünüz bilirsiniz ki, SSRİ dövründə də, indi də onlar olimpiya medallarını ancaq ağır atletikada qazana bilirlər. Başqa idman növlərində qazana bilmirlər. Bizim klub onların bu arzularının qarşısında kəsdi, yəni. Artıq bilirsiniz ki, 2011-ci ildə yeniyetmələr arasında dünya çempionatı Yerevanda keçirilməli idi. Məhz bizim klubun idmançılarının 2010-cu ildə qazandığı qızıl medalların hesabına onlar bu yarışdan imtina elədilər. Yəni, artıq gördülər ki, Azərbaycan yeniyetmələr arasında, indi gənclər arasında, hətta yaşlılar arasında bizim son yarışlarda göstərdiyimiz nəticələr onların komandasını xeylə geridə qoydu. Sağlam bədəndə sağlam ruh olar. Biz ona görə idmançılara biraz inanırıq ki, onlar sağlam düşüncəlidirlər. Yəni, dövlətimizi təmsil edən insanlardır. Kiçik yaşlı idmançıları görəndə deyirlər ki, biz artıq görürük ki, 7 ildən, 5 ildən sonra Azərbaycan idmanı necə olacaq? Yəni, biz bayaq qeyd etdiyim baxça yaşından, uşaq orta məktəbdən biz idmana qayğını belə göstəririksə, yaxın vaxtlarda bizim məktəb dünyaya səs salacaq. Bizim öz klubumuzun artıq klublar arasında bizim Azərbaycanda 16-ya yaxın klubumuz var idi bölgələrdə. Artıq 8 klubumuz da bu ildən xaricdə fəaliyyət göstərir. Bu klublar arasında biz artıq dünya çempionatı bu il ilk dəfə olaraq keçirdirik. Biz çalışırıq ki, bizim öz yarışımızın səviyyəsi nəticə olaraq da, mükafatlandırma olaraq da artıq dünya çempionatlarının səviyyəsindən yüksək bir səviyyəyə qalxsın. Həqiqətən də biz buna Allahın köməkli ilə müvəffəq ola bilirik. Bu, böyük bir uğurdur. Bu layihə artıq bütün dünyaya səs salmaq üzrədir. İndi bizə təkliflər gəlib xaricdən ki, bu layihəni orada biz həyata keçirək. Yəni, bu layihənin ən gözəlliyi odur ki, artıq buna dövlətlər özləri maraq göstərəcək. Həqiqətən bir Azərbaycan şirkəti kimi bu dünyada biz artıq Moldaviyada başlamışıq layihəmizə, Groznıda, digər bizim Türkiyədə layihələr artıq demək olar ki, başlayıb. Yəni, çox böyük. Buradakı layihədə biz bəzi şeylər var ki, burada edə bilmədik. Orada artıq biz üçün biraz rahatdır. Bizdə hazır ağaclar əkilmiş. Yəni, projeni buradakı mühitə uyğun biz planlaşdırdıq. Ancaq bugün bizə böyük boş sahələr ayrılır. Biz orada daha da gözəl yəni layihələndirə bilirik bizə lazım olan projeləri. Bu layihədə elədir ki, bilirsiniz ki, bizim AF Park yaşayış kompleksində mindən artıq işçi çalışacaq. Bu artıq iş yerləri deməkdir. Təsəvvür edin ki, özdə biz layihənin gözəlliyi ondadır ki, burada işləyən insanlar məhz burada yaşayanların arasından seçilir. Bu daha da bizim layihəyə gözəlliyi verir. Artıq buradan ev alan adam öz iş yerini də bizim qurduğumuz layihənin içərisində görür. Mövsüm ərzində zirvənin ağırlıq qaldıranları müxtəlif yarışlarda qələbə qazanmaqla bərabər 7 dəfə dünya və Avropa rekordunu təzəliyiblər. Ölkə daxili yarışlarda isə mükafatların yarıdan çoxuna layiq görülən zirvə atletləri yeni ildə də uğurlu seriyanı davam etdirməyə inam yaradıblar. Lakin məşqçi və mütəxəssislər görülən işlərlə kifayətlənmək fikrində deyil. Onlar daha yüksək nəticələr qazanacaqlarına şübhə etmir və bu məqsədlə daha böyük səylə çalışmanın vacibliyini yaxşı bilirlər. Onların nə vaxtdan bəri hazırladığı daha bir layihə həyata keçməkdədir. Belə ki, Zirvə İdman Klubu artıq beynəlxalq təşkilata çevrilib. Xarici ölkələrdə də klubun filialları yaradılır.
2014-cü ildə Zirvə Beynəlxalq İdman Klubunun Ağır Atletika Çempionatında ən güclülər arasında Azərbaycan idmançıları ilə yanaşı Moldova, Türkiyə, Polşa, Gürcüstan və başqa ölkələrin nümayəndələrini də görmək olardı. Bu amil yarış tərəfdarları arasında rəqabəti bir qədər də gücləndirməyə və öz növbəsində turnirə marağı artırmağa imkan verdi. Zirvə klubunun Kişinyovda fəaliyyət göstərən bölməsinin baş məşqçisi Sergey Kretso proqramımıza müsahibəsində bildirdi ki, biz Zirvə klubunun müxtəlif ölkələrdə bölmələr yaratmaq təşəbbüsünü böyük maraqla qarşıladıq. Klubun prezidenti Tofiq Heydarov ağır atletikanın beynəlxalq miqyasda inkişafı üçün bacarığını əsirgəmir. Ona görə, ilk növbədə ona minnətdarlığımızı bildiririk. Açığını deyim ki, biz Moldova'da heç bir yerdə belə kömək gözləmirdik. İndi klubumuzda hər cür şərait var, geyimlə və avadanlıqla təmin olunmuşuq. Xarici ölkələrin komandaları ilə, doğrudur, bunlar ilə bizim həm klub olsalar da, hər halda xarici komanda sayılır. Onların atletləri ilə mübarizə bizim idmançıların inkişafına, təcrübə toplamasına imkan verir. Yarışların təşkilatı məsələlərinin həllinə xüsusilə toxunmaq istərdim. Biz özümüzü sanki dünya çempionatında hiss edirik. Qətiyyətlə söyləyə bilərəm ki, hətta dünya və Avropa çempionatlarında da bəzən belə şərait olur. Zirvə klubunun yarışları idmançıların hazırlıq səviyyəsi baxımından da fərqlənir. Düşünürəm ki, belə bir təcrübənin nəticələrini çox gözləməli olmayacaq. İndi bu yarışlarda iştirak edənlər, o cümlədən Moldova atletləri yaxın gələcəkdə 2-3 ilə artıq dünya çempionu Olimpiya oyunlarında mükafatçılar olacaqlar. Yarışın fəxri qonaqlarından biri dəfələrlə dünya və Avropa çempionu Olimpiya oyunlarının mükafatçısı Bulqaristanlı Veliçko Çolakovun dedikləri: mən Azərbaycanda çox olmuşam. Əminliklə deyə bilərəm ki, burada ağır atletikanın inkişafı üçün ən yaxşı şərait yaradılır. Amma indi 7 salonu gördükdə düzü heyrətimdən deməyə söz tapa bilmirəm. Yalnız onu demək olar ki, belə bir şəraiti xarici ölkələrə, o cümlədən bizim Bulqaristana nümunə göstərmək lazımdır. Zirvə klubunda öz işini yaxşı bilən peşəkar mütəxəssislər çalışır. Təşkilatçılıq məsələlərinin ən yüksək səviyyədə həlli, yarış, məşq, istirahət üçün şərait dünya çempionatında olduğundan çox-çox yaxşıdır. Mən bu fikri vaxtilə dünya çempionatlarında iştirak edən idmançı kimi deyirəm. Odur ki, zirvə klubunda yarışında iştirak edən hər bir atlet sonradan dünya çempionatlarında arxayın, rahat, heç bir psixoloji təsir duymadan çıxış edə bilər. Mən bu klubun böyük perspektivlərini indidən görürəm. İşimin gereği olarak tüm dünya şampiyonalarında ve olimpiyatlarında uzun zamandır gözlemci olarak dolaştım ve gördüm. Ve daha önceki yıllarda da ben Azerbaycan'da bulundum. Kendileri beni davet ettiler. Ve en son şu an için yapılmakta olan World Championship Zirve Spor Kulübü'nün çok güzel bir organizasyon içerisinde müsabakanın geçtiğini söylemek isterim. Ve salonun çok mükemmel bir şekilde oluşumu, hazırlanışı ve müsabaka pistinin oluşu son derece çok mükemmel. Ayrıca şunu da belirtmek isterim ki biz Ankara'da ikamet etmekteyiz ve Zirve Spor Kulübü Ankara Altınpark'ta da çok güzel bir büyük bir spor salonu oluşturmuş olup ve burada da Zirve Spor Kulübü'nün faaliyet göstererek ve çok yakın bir gelecekte çok üst seviyelere gelerek halter konusundaki sporculara çok büyük yardımda olacağını şimdiden söylemek isterim. Teşkilatın Polşa bölmesinin rehberi Marek Drevovski ve Zirve Ukrayna Klubu'nun baş meclisi Denis Gottfried'in dedikleri. Мы тоже делаем такой клуб в Польше. Biz yekdilliklə belə bir təcrübəni alqışlayırıq. Zirvə klubunun prezidenti Tofiq Heydarovun ağır atletikanı bütün qitə miqyasında inkişaf etdirmək təşəbbüsünə əvvəlcə tərəddüdlə yanaşırdıq. Amma ilk yarış bütün şübhələrimizə son qoyub. Bu, həqiqətən də dünya və Avropa çempionatları səviyyəsində bir tədbirdir. Düşünürəm ki, digər klublar da bu təşəbbüsdən nümunə götürməlidirlər. Hələlik klubun 7 ölkədə bölmələri yaradılıb. Əminəm ki, yaxın gələcəkdə onların sayı daha da artacaq. Xüsusi qeyd etmək istərdim ki, Zirvə klubu üçün Bakıda tikilən kompleks ən müasir tələblər səviyyəsindədir. Belə bir idman qurğusuna istənilən ölkənin, o cümlədən Polşanın atletləri də qibdə edə bilərlər.
Belə bir kompleksi yaratmaq üçün ağır atletikanın vurğunu olmaq gərəkdir. Düşünürəm ki, Tofiq Heydarov da məhz belə bir mütəxəssis kimi təkcə Azərbaycanda deyil, müxtəlif ölkələrdə ağır atletikanın inkişafı üçün böyük təşəbbüs göstərib. Bu işi bütün dünyaya yaymaq bizim hamımızın, ağır atletika əvəzkarlarının borcudur. Sözün düzü heyrət içindəyəm. Zirvə klubunda ağır atletikanın inkişafı üçün görülən işləri eşitdikdə əvvəlcə inanmadım. Çünki deyilənlər nağıla, xəyala bənziyirdi. Amma biz bunun həqiqət olduğunu indi gördük və əmin olduq. Yaradılan şərait, idmançıların yarışı, məşqi, fəaliyyəti bir sözlə hər bir amil nəzərə alınıb. Ayrı-ayrı ölkələrin idmançıları bir klubda birləşib hazırlıq səviyyələrini yoxlayırlar. Hamımıza eyni geyim verilib. Bir bayraq altına toplaşmışıq. Başqa cür desəm, biz burada mehriban bir kollektiv kimi əsl dostluq, qardaşlıq mühitində yarışırıq. Buna görə klubumuzun prezidenti Tofiq Heydarova təşəkkür edirik. Belə bir təcrübə dünyanın heç bir yerində yoxdur. İndi ağır atletikanı inkişaf etdirmək üçün çox gözəl imkanlar açılıb. Ayrı-ayrı ölkələrin idmançıları bir yerdə məşq edəcək və təcrübə mübadiləsi aparacaqlar. Şübhəsiz ki, mötəbər yarışlar da olacaq. Bu isə istedadlı yeniyetmə və gənclərin üzə çıxarılmasına şərait yaradacaq. Belə bir üsulla təşkilatın rəhbərliyi idmanın digər növləri üzrə cüdo, bədii, gimnastika, mini futbol, tenis bölmələrində gücləndirmək fikrindədir. Ayrı-ayrı idman növləri üzrə bölmələrdə müəyyən məşq prosesindən sonra balaca idmançılar hələlik zirvə klubunun daxili yarışlarında sınaqdan çıxarılırlar. Bu məqsədlə Ulu Öndər Heydər Əliyevin xatirəsinə həsr olunan yarışlar ənənəyə çevrilir. Klubun bölmələrinin tarixi 2013-cü ilin əvvəllərinə gedib çıxır. Belə bir qısa müddət ərzində məşqçi və mütəxəssislər öz yetirmələrinə böyük idmanın əlifbasının bəzi sirlərini öyrətməyə nail olublar. Mötəbər yarışlarda dünya və Avropa çempionatlarında qalib gəlmək arzuları balaca idmançıları gələcəyin işıqlı üfüqlərini doğru aparır. Lakin qələbəni ömrün hər bir çağında duymaq xoşdur. Hələ ki, klub daxilində kiçicik bir turnirdə qalib gələn gənc atletlər sevdikləri idman növlərinə qəlbən bağlanıb, böyük arzuların yol yoldaşına çevrilirlər. Mən istəyirəm ki, gedim olimpiyadalarda Azərbaycanın bayrağını çox yüksəklərə qaldırım. Mən istəyirəm ki, Azərbaycanın ən güclü idmançısı olur. Mən gələcəkdə dünya şampiyonu olur. Mən istəyirəm ki, Azərbaycanın bayrağını həmişə uca saxlayım. 10 çəki dərəcəsində 70-ə qədər idmançı qüvvəsini sınadı. Ayrı-ayrı çəki dərəcələrində Qismət Əhmədov, Nofəl Bayramov, Əli Məhərrəmov, Ayxan Məmmədov, Emil Abdullayev və başqaları fərqləndilər. Məşqçilərin rəyinə görə balaca idmançıların daha böyük uğurlarını çox gözləmək lazım gəlməyəcək. Bunların içərisində bizim Avropa mükafatçımız, dünya mükafatçımız, olimpiya mükafatçılarımız ola bilər. Bu yarışda belə bir zalı bizim öhdəmizə verdiyinə görə Tofiq müəllimə öz minnətdarımızı bildiririk ki, belə bir şərait yaradıb. Bugünkü yarışın təşkilatçısı da klubumuzun prezidenti Tofiq Heydarovdur. Burada elə uşaqlar var ki, az müddətdir məşq eləyirlər. Onların güləşi məni çox sevindirdi. Həqiqətən də bir məşqçi kimi mən onların güləşindən çox xoşum gəldi, əksəriyyətinin güləşindən. Balacaların iştirakı ilə keçirilən ilk turnirdə hələlik yalnız Xırdalan, Masazır və Lənkəran komandalarının cüdoçuları qələbə uğrunda mübarizə apardılar. Təşkilatçılar bu turniri ənənəvi eləmək və yarış iştirakçılarının sayını gələcəkdə xeyli artırmaq niyyətindədirlər. Cüdo, ağır atletika və mini futbol turnirlərindən sonra meydan bədii gimnastika bölməsi üzvlərinin ixtiyarına verilib. Bu yarışlar uşaqları böyük idman aləminə aparan yolun başlanğıcı kimi qiymətləndirilə bilərdi. Belə ki, yaşayış kompleksində müvafiq bölmələr ilin əvvəlində yaradılıb. 4 aylıq məşqərlərdən sonra balaca idmançılar özlərinin ilk yarışlarına çıxmışdılar. Ulu Öndərin xatirəsinə həsr olunan bu yarışların əsl bayram şəraitində keçməsi, balacaların hafizəsində dərin izlər qoyması üçün təşkilatçılar, Zirvə İdman Klubunun prezidenti Tofiq Heydarov başda olmaqla məşqçi və mütəxəssislər hər şeyi etmişdilər. Döyüşlərin turnirində olduğu kimi, rahat xalça, həzin musiqi taranələri, tamaşaçılar, hakimlər və əlbəttə medallar, mükafatlar. Bir-birinin ardınca meydana çıxan gənc gimnastların ifa etdiyi kompozisiyalar onların gələcəyi ilə bağlı arzu və ümid şölələrini daha yuralıqlandırırdı.
Ən kişiklərin Səriyə Süleymanlı, Zərifə Kərimova, Mədinə Rəcəvli, Ayşə Əlizadə, Gülnarə Əliyeva, Aydan Qasımova və başqalarının müxtəlif alətlərlə hərəkətləri həm hakimlərə, həm də tamaşaçılara xoş təsir bağışladı. Yarış meydanı uşaq dünyasının şirin nağılına büründü. Nisbətən böyük idmançılar da turnirin bayram təəssüratına öz töhfələrini verdilər. Cəmalə Həsənzadə, Dəniz Eyvazlı, Lalə Məmmədzadə, Aytaç Süleymanova və Fatimə Rızazadənin proqramı daha yüksək qiymətləndirildi. Yarışın digər iştirakçıları uşaq sadəlövlüyü ilə geri qalmamağa çalışır, qələbəyə can atırdı. Onların əzimkarlığı ilk nəticələri verdi. Arzu Məlikzadə, Nurcan və Ceyran Heydərli bacıları, habelə Aytən Əhmədova da turnirin mükafatlarına layiq görüldülər. Əsl çempion kimi medal və diplomları xatirə hədiyyələrini qəbul etdilər. Açıq-aşkar görünürdü ki, onlar böyük idmanın sehrinə düşüblər. Deməli, bu yıl balaca idmançıları daha mötəbər turnirlərə, daha böyük uğurlara çatdıracaq. AAF Park yaşayış kompleksindəki zirvə idman klubunun rəhbərliyi bildirdi ki, müvafiq tədbirlər gələcəkdə də davam etdiriləcək. Başqa sözlə, balacalar sağlam həyat tərzinə cəlb olunub, idmana daha möhkəm bağlanacaqlar. Zirvə klubunun yarışlarından nəzərə çarpan bir cəhət diqqəti xüsusilə cəlb edir. Məşqçilər etiraf edirlər ki, onların vaxtı ilə 14-17 yaşlarında göstərdikləri nəticələr artıq köhnəlməyə başlayıb. İndiki yeniyetmələr həmin yaş dövründə daha çox ağırlıq qaldırır və bununla da kifayətlənmirlər. Qısa bir müddət ərzində nəticələr xeyli yaxşılaşdırılır. Məsələn, gənc atlet Rüstəm İmanzadə 2013-cü ilin sonunda beynəlxalq yarışlarda iki hərəkətin cəminə görə 210-214 kilogram ağırlıq qaldırırdısa, yeni mövsümdə, başqa sözlə, cəmi 5-6 aydan sonra artıq 260 kilogramın öhdəsindən gəlirdi. Bu göstəricilər digər idmançılarda da yarışdan yarışa daha da yaxşılaşdırılır. Zirvə klubunun qızlardan ibarət komandasının üzvlərinin nailiyyətləri də bu baxımdan fərəh doğurur. Avropa çempionatında ilk dəfə çıxış edən Mərziyə Məhərrəmova və Gülçin Əlizadə gülüş mükafatlara layiq görülüblər. Məşqçilər ümid edirlər ki, onların uğurları Respublikanın digər şəhər və rayonlarında da qızlar arasında ağır atletikaya marağı xeyli gücləndirəcək. Belə bir meyil Azərbaycan birinciliklərində, eləcə də zirvə klubunun yarışlarında özünü büruzə verməkdədir. Əgər 2 il əvvəl müvafiq yarışlarda 4-5 idmançı çıxış edirdisə, tədricən onların sayı 30-a çatır. Mən Avropa çempionatında 5-ci yerə çıxdığıma görə, Olimpiya oyunlarında 10-cu yerə çıxdığıma görə bütün ömrümü bir idmanı həsr edən idmançı kimi, amma bizim kimi idmançılara ev şəraiti, digər işlə təmin olunma belə vəziyyətlər biraz bizdə çətinliklər yaradırdı. Mən bir idmançı idim o zaman, yəni kirayə qalırdım, yəni belə bir şərait. Tələbəmə 2 ev verilsə də mən biraz hələ də evsiz idim. Yəni Allah da arzu etdim ki, yəni bizim də belə bir şəraitimiz olsun. Allah bizə bu biznesdə, bu işdə elə bir şərait düşsün, elə bir şərait yaransın ki, biz özümüz bu işləri özümüz görə bilək. Qısa müddət ərzində bu baş verdi. Həqiqətən də Allah böyükdür. Biz artıq bütün yarışda, bizim Zirvə İdman Klubunun idmançıları artıq özləri hər yarışda bu mənzil qazanma sertifikatları qazanmağa başladılar. Yəni 10 yaşlı uşaq artıq 300 manat, 500 manatlıq bir sertifikat əldə edir və bu yığılır artıq 17-18 yaşına çatanda onun artıq bizim yaşayış kompleksində bir mənzilə sahib olur. Eləcə də məşqçilər və digər idman bizim sahədə, klubda işləyən mütəxəssislər də bura daxildir. Bizim klub keçən il, məsəl üçün, beynəlxalq dünya və Avropa birinciliklərindən 32 metal qazandı. Ancaq biz bunu gözləmirik. Yəni bizim qanunumuzda da bu yoxdur ki, klubda məşqçilər mükafatlandırılır, idmançılar mükafatlandırılır, amma klub mükafatlandırılmır. Biz bunu heç istəmirik də, düşünmürük də. Qeyd etdim ki, biz o vaxtı sovetlər vaxtında çox çətinlik çəkirdik. Ester yığma komandasının mən üzvü idim. Biz xaricə çıxmaq üçün çox çətinlik çəkirdik. Bu gün ancaq bizim yeniyetmə bir idmançımız, 13 yaşlı, 14 yaşlı idmançımız rahat gedib 2 il, 3 il, 5 il məşqdən sonra rahat gedib Azərbaycanı dünyada təmsil edə bilir. Yəni bu
bu dualarla yaranan, hər dəfə də biz məsələn üçün bu şirkəti bu Ağaq Park layihəsini həyata keçirəndə həmişə dua etmişik ki, bura yaxşı insanlar yığılsın. Qeyd etdiyim bağça yaşından, uşaq orta məktəbdən biz idmana qayğını belə göstəririksə, yaxın vaxtlarda bizim məktəb dünyaya səs salacaq. Artıq biz özümüz arzuladığımız o zallar ki var ki, bir ayda onun 20-sini inşa edə bilirik, avadanlıqları ala bilirik. Bizim milyonlarla müqaviləmiz var şirkətlərlə, ağır atletika ləvazimətləri istehsal edən şirkətlərlə müqaviləmiz var ki, bəlkə də heç bir dövlətlər bu qədər ləvazimətlər almırlar, biz özümüz də hətta istehsal edirik. Da biz 2016-cı ildə Braziliyada keçirilən olimpiya oyunlarına Zirvə İdman Klubu 4 idmançı hazırlayırdı medala. Yəni bu artıq onda bizim işlərimizin bəhrəsini biz görməyə başlayacaqdır. Mən inanıram ki, bu qarşımızda olan maneələri çox asanlıqla alacaq. Bugün Zirvənin kollektivi qarşıda qoyduğu ilkin məqsədə kütləviliyə nail olub. Müqayisə üçün demək olar ki, əgər ilk vaxtlar hər hansı bir yarışda iştirak edənlərin sayı 25-30 nəfərə çatırdısa, indi bu rəqəm 400-ü keçib. Elə bir vəziyyət yaranıb ki, artıq final turnirinin iştirakçılarını müəyyənləşdirmək üçün əvvəlcə zona yarışları keçirmək lazım gəlir. 2013-cü ilin sonundakı çempionatı bu baxımdan nümunə göstərmək olar. Həmin yarışın həll edici mərhələsində şəhər və rayonlarımızın 170-ədək atleti mübarizə apardı. Şübhə yoxdur ki, bugün böyük idman aləmində ilk addımlarını atan balacalar öz doğma klublarının adını doğrultmaq məqsədi ilə gələcəkdə də daim yüksəyə, daim zirvəyə can atacaqlar. Mütəxəssislərin rəyinə görə belə bir iş təcrübəsi yalnız bir məqsədə xidmət edir. Ölkədə uğurla aparılan idman siyasətinə dəstək vermək, yenitmə və gənclərin ağır atletikaya axınını təmin etmək, bunun üçün ən yaxşı şəraiti qurmaq, yenitmələrin arasından ən güclüləri elə Ağaq Park yaşayış kompleksindəki internat tipli peşəkar liseydə peşəkar səviyyədə mötəbər yarışlara hazırlamaqdır.